Xəzər dənizinin suyu çaya qarışdığından kəndlilər əziyyət çəkir. Dəniz suyunun kürə qarışması rayonun Xolqarabucaq kəndində ciddi problemlərə səbəb olub. Sakinlər deyir ki, əkin sahələrini suvara bilmirlər. Kəndin ərazisində kürün şirin suyu şorlaşdığından sahələrə verilən şor su əkini məhv eləyir. Bitkiyə və pambığı suvarmışıq, bir dəfə şirin suyla, bir dəfə gəlib şirin su qutardı. İkinci dəfə, üçüncü dəfə şor su vermişik, pambıq yıxılıb yerə hazırdır. Torpaqda şoran, əməlbaşı şirin torpaqda şoran bitir. Şoran bitirir. Məhsuldarı sıfır. İndi şirkətə borclu qalacaq, çətinlik olacaq. Şor suyla suvarmışıq, əzizim. Gelib indi baxırıq, pambığı yox təmin yerdə. Qırıq qırıq, yoxdur. Şirkətlə müqavilə bağlamışıq, qıl qoyub. O da oruç ki, evlə pambığa xərc qoydu, keçənləri olmadı. Yer oldu qırıq, şorsuna su vardı. Hamı belə, sirmən olsun. Sakinlər içməli suyu isə maşınlarla gətirirlər. Bu da onlar üçün əlavə xərcdir. Pulla gətirdik, 50 manata, 60 manata gətirir maşın suyu. Adam var, gedir, başqa qonşusu gətirir, ondan gedir 20 litr, 30 litr içməyə gətirir. Heyvan qarasını suara bilmir. Neftçala rayon icra hakimiyyətindən bildirildi ki, çayda suyun səviyyəsi azaldığından dəniz suyu çaya qarışıb. Bu məsələ rayon rəhbərliyi tərəfindən aidiyyatı qurumlar qarşısında qaldırılıb. Neftçala su kanal sahəsinin rəisi Nizami Hüseynov isə Xəzər xəbərə bildirdi ki, hər gün rayon üzrə 1000 kuba yaxın su daşınaraq ərazilərə paylanır. O cümlədən sözü gedən Xolqarabucaq kənd sakinləri də tələbata uyğun içməli su ilə təmin edilir. Amma yay mövsümü olduğu üçün təbii ki, suya olan tələbat artır deyə Nizami Hüseynov bildirib. Elşən Feyzullayev, Şəhla Puladova, Xəzər Xəbər.